Qulaq ağrısını hansı bitkilər aradan qaldırır? Qulaq ağrıları çox acı verə bilər. Ağrının qaynağı ümumiyyətlə orta qulaqda maye yığılıb iltihablanmasındandır. Qulaq ağrısı müxtəlif səbəblərdən qaynaqlana bilər, məsələn, soyuq dəymə, qulaqda infeksiya, genik tıxanıqlığı, qulaqda ziyan meydana gəlməsi kimi və s. Qulaq ağrılarına yetkinlərə nisbətən uşaqlarda daha tez-tez rast gəlinir. Qulaq ağrısını hansı bitkilərlə aradan qaldırırlar? Soğan. Soğan qulaq ağrısı üçün birə-bir olan müthiş bir şəfa qaynağıdır. Soğan antiseptik və antibakterial xüsusiyyətləri qulaq ağrısını kəsməkdə sürətli həldir. Təzə soğanı əzin və təmiz bir bez parçasına möhkəmcə bükün. İnfeksiyalı qulaqda 5-10 dəqiqə saxlayın. Ayrıca bir yemək qaşığı rəndələnmiş soğan suyunu ateşdə istilədin. İlıq şəkildə gündə 2-3 dəfə qulağınıza bu sudan 2-3 damla damladın. Nanə. Nanə yarpaqları və nanə yağı da qulaq ağrısından xilas olma yollarındandır. Təzə sıxılmış nanə yarpağı suyunu ağrıyan qulaq dəliyinə damladın. Bir neçə damla nanə yağından da qulaq ətrafına çəkin. Lakin bu yağı qulağa damlatmaq olmaz. İsti su. Ağrıyan qulağınıza isti su yaxşı gələ bilər. Dəsmala isti su tutun və bunu qulağınıza tətbiq edin. Sarımsaq. Sarımsaq antibiotik xüsusiyyətləri ilə qulaq infeksiyası səbəbilə ibarət olan ağrıları azaltmağa kömək edə bilər. 2 yemək qaşığı susam yağına bir diş rəndələnmiş sarımsaq əlavə edin. Soyuyunca ağrıyan qulağa 2-3 damla damladın. Zeytun yağı. Zeytun yağı qulaq ağrısına sürətlə təsir edərək ağrını yüngülləşdirir. Zeytun yağı ayrıca qulaq uğultusuna və qulaqda meydana gəlmiş infeksiyaya da yaxşı gəlir. Ağrı olan tərəfdən qulaq dəliyinə 3-4 damla zeytun yağı damladın. Və ya pambığı zeytun yağına batırıb, bu zeytun yağlı pambığı qulaq dəliyinizdə tutun. Xardal yağı da eyni işi görəcək. Zəncəfil. Zəncəfil güclü bir antiltihab olaraq qulaq infeksiyalarını keçirməkdə təsirlidir. Bu bitki ayrıca mükəmməl bir təbii ağrı kəsicidir. Təzə zəncəfilin suyunu çıxarın və suyu birbaşa qulaq dəliyinə bir neçə damla damladın.